Mehmet İmam Mertemiz. Azerbaycan, Rus, Türk ve İngiliz dillerini mükemmel bilen. Sahesi üzere birçok kurslar almış. Ölkə daxili ve ölkə xarici bir neçə konferanslarda daim iştirak etmiş. Hazırda Lohman Tibb Mərkəzində çalışan həkim pediatr nevropatoloq Zülfiyə İbrahimovan dəvət edirik. Alqışlarınızla əlbəttə ki. Buyurun Zülfiyə xanım, xoş gəlmişsiniz. Sahəvi qiymətləndirən təşkilatçılara, həmçinin bizə qiymət verən bütün iştirakçılara, həkim kollegalarıma öz minnətdarlığımı bildirəm, həmçinin sizə də öz minnətdarlığımı bildirəm. Biz də sizə öz minnətdarlığımızı bildirdik. Buyurun, təbrik edirik.